Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Arıçı sahilin Lirik Astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bugün günorta saatlarında Daxili İşlər Nazirliyinin əməkdaşı Tural Aslanov nişanlısı Günay Cəbrayılovanı qətlə yetirib, daha sonra isə intihar edib. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi Zeyni Hüseynov təsdiqləyib. O deyib ki, aprelin 22-sində günorta saatlarında paytaxtın Nərmanov rayonu ərazisində evlərdən birində qətl hadisəsi baş verib. Hüseynovun sözlərinə görə hadisə qısqanclıq zəminində baş verib, faktla bağlı araşdırma aparılır. Həbsdə vəfat etmiş sabiq deputat Rəfail Cəbrayılovun qardaşı Elşən Cəbrayılov həbs edilib. Bakı Apellyasiya Məhkəməsində hakim Habil Məmmədovun sətirliyi ilə keçirilən prosesdə qərar elan edilib və o elə məhkəmə zalında həbs edilib. Onun barəsində hakim bir aylıq həbs qət imkan tədbiri seçib. Xatırladaq ki, Elşən Cəbrayılov aprelin 11-də vətəndaşların şikayəti əsasında Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən şübhəli şəxs qismində tutulmuşdu. Vətəndaşlar şikayətlərində deyirlər ki, aldıqları mənzillər Elşən Cəbrayılov tərəfindən bir neçə şəxsə satılıb. Elşən Cəbrayılov barəsində Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə cinayət işi açılıb. Nazirlər Kabinetinin bir digər qərarı isə Azərbaycanda xüsusi karantin rejiminin uzadılması ilə bağlıdır. Belə ki, qərar əsasən koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejiminin müddəti 2022-ci il 1 iyul saat 6:00-a dək uzadıldı. Nəhayət ki, Nazirlər Kabineti müvafiq qərarı verdi. Beləliklə, 2022-ci il mayın 1-dən itibarən xüsusi karantin rejimində tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə tələbi ləğv ediləcək. Bugün Şuşada Dünya Azərbaycanlarının 5-ci qurultayı keçirilib. Qurultayda Prezident İlham Əliyev çıxış edərək 44 günlük müharibəyə də toxunub və deyib ki, məhz Şuşanı azad edəndən sonra 8 noyabr tarixində Ermənistan rəhbərliyi nəhayət anladı ki, müharibəni davam etdirmək onlara baha başa gələcək. Prezident bildirib ki, əgər onlar müharibənin ilk günlərində dediyim sözlərimə əməl etsəydilər və bizə işğal edilmiş torpaqlardan onların çıxarılmasının tarixini, cədvəlini versəydilər, müharibə daha tez dayana bilər. Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstandakı böhran üzrə xüsusi nümayəndəsi Toyuqlar Azərbaycan və Ermənistanın baş nazir müavinləri ilə görüşüb. Toyuqlar bu barədə özünün Twitter hesabında paylaşım edib. O paylaşımında bunları yazıb. Sədr, ötən gün Azərbaycan baş nazirinin müavini Şahin Mustafayevlə, bugün isə Ermənistan baş nazirinin müavini Miger Qriqoryanla kommunikasiyaların açılması ilə bağlı görüşüm oldu. Hər iki tərəfdən güclü öhdəlik görmək çox yaxşıdır. Statın sonu. Rusiya Mərkəzi Hərb Dairəsinin komanda müavini general-mayor Rüstəm Nikayev mətbuatda olduqca maraqlı açıqlama verib. O deyib ki, xüsusi əməliyyatın ikinci mərhələsində Rusiya ordusunun vəzifələrindən biri Donbas və Ukraynanın cənubunda tam nəzarəti ələ keçirməkdir. Rusiya ordusunun Donbas üzərində nəzarəti Kırma quru dəhliz yaradacaq və Ukrayna hərbi qüvvələrinin həyati əhəmiyyətli obyektlərinə, digər ölkələrə kənd təsərrüfatı və metallurgiya məhsullarının çatdırıldığı Qara dəniz limanlarına təsir göstərəcək. General-mayor bildirib ki, Ukraynanın cənubuna nəzarət Dnestr yanına çıxış yoludur. Burada da rus əsilli əhalinin sıxışdırılması faktları mövcuddur. O deyib ki, indi Rusiya bütün dünya ilə mübarizə vəziyyətindədir, böyük vətən müharibəsində olduğu illərdəki kimi. O bildirib ki, Avropa və bütün dünya Rusiyaya qarşıdır və heç vaxt Rusiyanı sevməyiblər.
Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, ara bir tutulacaq, əsasən yağmursuz keçəcək, şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-12, gündüz 16-20, Bakıda gecə 10-12, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə yağış yağacaq, gecə və səhər duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-14, gündüz 23-28, dağlarda gecə 0-5, gündüz 11-16 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.